Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Dağlı Qarabağda atəşkəsə nəzarət üzrə Türkiyə-Rusiya birgə mərkəzi ilə bağlı memorandum imzalanıb. Hazırda mərkəzin inşası davam edir. Oxu24.com xəbər verir ki, bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'ın TV telekanalının sahibəsində deyib. Azərbaycan 60 hərbçinin göndərildiyini vurğulayan nazir qeyd edib ki, xidmət müddəti ilə bağlı məsələni Rusiya ilə müzakirə edəcəklər. Ermənistanda vətəndaşlar yenidən hərbi komissarlığa dəvət olunur. Publika az xəbər verir ki, bu barədə Ruhovurt qəzeti yazıb. Qəzet qeyd edir. Bizə şikayət edən vətəndaşlar deyirlər ki, müharibə bitsə də onları hərbi komissarlığa çağırırlar, lakin səbəbi haqda heç bir məlumat verilmir. Belə vətəndaşlar bildirirlər ki, indi ordudan yayınmaq üçün pul verənlərin növbəsidir, xidmətə belələri getməlidir. Qəzet məsələ ilə bağlı Ermənistan Müdafiə Nazirliyinə sorğu göndərib. Müdafiə Nazirliyinin Səfərbərlik və Çağırış Xidmətinin rəisi Armen Avtandiyan deyib ki, 22-24 dekabr tarixlərində Ermənistanda səfərbərlik planlaşdırılırdı, lakin baş qərargah rəisinin əmri ilə bu ləğv olundu. Ermənistan niyə yenidən səfərbərlik etmək istəyib və sonradan ləğv olunub? Bu sualın cavabı nə erməni rəsmilər tərəfindən, nə də erməni mediasında verilir. Lakin bir neçə gün öncə erməni mediası yazırdı ki, hakimiyyət etirazçıların sayını artırmaq üçün yenidən səfərbərlik etmək və etirazçılara hərbi xidmətin nə olduğunu göstərmək istəyir. Digər versiya isə müharibədə Ermənistan ordusunun canlı qüvvəsinin sıradan çıxmasıdır. 10 minə qədər ölü, bunun 2 qatı qədər yaralı, 3 minə qədər itkin var. Xarici ekspertlər isə Ermənistanın itkilərinin 25-30 min arası olduğunu qeyd edirlər. Görünür, Ermənistanda sərhədlərin qorunması və digər qoşun növlərində xidmət aparacaq əskər yoxdur. Yeni səfərbərliyin səbəblərindən biri bu ola bilər. Şuşa Azərbaycanın mədəniyyət mirvarisi, tarixi mədəni abidəsidir. İşğaldan azad olunmuş Şuşanın dirçəldilməsi, dağıdılmış milli üslublu tikililərin bərpası qiymətləndirilməsi və bütün tikililərin inventarizasiya edilməsi üçün Prezidentin sərəncamı ilə yaradılmış, müxtəlif strukturlardan təmsil olunmuş xüsusi komissiya işləyir. Oxu24.com son xəbər Azəstinadən xəbər verir ki, bu sözləri deputat Azər Badamov gələn ilin yayında bir qism insanların Şuşaya köçürülməsindən danışarkən deyib. Yaşayışa yararlı tikililərin dəyərləndirilməsi işləri aparılır. İlk növbədə sürətlə sosial infrastruktur bərpa olunaraq yenidən qurulur. Şuşa şəhərində dövlət idarə etmə orqanlarının fəaliyyəti təşkil olunacaq. Şəhərin dayanıqlı elektriklə təminatı məsələsi həll edilir. Bütün bunlar başa çatandan sonra mənzillər təmir edilərək yaşayış üçün yararlı vəziyyətə gətiriləcək. Əhalinin yenidən Şuşa şəhərinə qaytarılmasına gəldikdə qeyd etmək istəyirəm ki, 1992-ci il 8 mayda Şuşa işğal olunanda buradan 20 mindən çox insan köçmüşdü. O insanlar ölkəmizin müxtəlif yerlərində yerləşmişdi. Düşünürəm ki, ilk növbədə həmin insanların özlərinin 1992-ci ilə qədər yaşadığı evlərinə köçürülməsi həyata keçiriləcək. Çünki bu illər ərzində qaçqın düşmüş hər bir Azərbaycanlının birinci arzusu öz doğma evinə qayıtması olmuşdu. Ona görə də birinci növbədə yaşayışa yararlı evlər cari təmir olunaraq öz sahiblərinə qaytarılacaq. Sonra isə dağılmış evlərin bərpasına başlanmalıdır və mərhələli şəkildə yenidən məskunlaşma həyata keçirilməlidir. Bakı Hərbi Məhkəməsində Ermənistan vətəndaşı Lütvik Mütçianın barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Oxu24.com xəbər verir ki, Hakim Mehbəy Allahverdiyevin sədirlik etdiyi prosesdə təqdimat təmin edilib və Lütvik Mütçian barədə həbs qəti imkan tədbiri seçilib. Ermənistan tərəfində əsir olan Azərbaycanlı əsirlərə işgəncə verməkdə təqsirləndirilən Lütvik Mütçiana Cinayət Məcəlləsinin 113-cü maddəsi ilə ittiham verilib. Pulmonoloq professor, tibb elmləri doktoru, Amerika Həkimlər Kollegiyasının eksperti Əlizamin Sadıqov koronavirusun müalicəsi ilə bağlı bəzi məqamlara aydınlıq gətirib. Son xəbər az professorun fikirlərini olduğu kimi izləyicilərə təqdim edir. Bütün həkimlər yüksək dozada vitamin C yazırlar, ancaq bu düzgün deyil. Onsuz da bu virus qanı laxtalandıraraq ağciyər, arter, venoz trombozunu, insult, infarktı yaradır. Bu yandan da böyük doza vitamin C qanı qatılaşdırır. Ümumiyyətlə, vitamin C-nin patogenetik təyini də mənasızdır, çünki o ancaq kollagen yaradır. Bütün Bakı azitromisin içir, ancaq heç bir təsiri yoxdur.
Əgər ailədə bir adam COVID-ə tutulubsa, sözsüz hamısı tutulub. Kontaktda olanlar, analizi negatif çıxanlar da COVID sayılır. 80% hallarda COVID simptomsuz keçir. COVID-in tüğyan elədiyi bir vaxtda adi qrip olmur. Ona görə kataral əlamətləri olan analizi negatif çıxan hər bir kəsə COVID kimi baxılmalıdır və 14 gün evdə qalmalıdır. Adi qrip COVID-dən heç nə ilə fərqlənmir. Tək iyi bilmə, dad bilmə burada çox pozulur. Temperaturun 37,4-ə qədər olması norma sayılır. Asimptomatik COVID xəstələrinə heç bir müalicə lazım deyil. Yüngül əlamətləri olan xəstələrə də müalicə lazım deyil, 14 gün evdə qalmaları və çox mayı qəbul etmələri kifayətdir. Ancaq yaşlı risk qrupuna aid xəstələrə antiviral və antikoagulyant müalicə təyin olunur. Dərmanlardan arvidolu, ergoferonu, tamiflunu boş yerə qəbul etməyin heç bir təsiri yoxdur. Yalnız favipiravir tam təsdiqini tapmasa da xəstəliyin erkən fazalarında 8-ci gününə qədər təyin etdikdə effekt verir. Təng nəfəsliyi olan ağır xəstələrə respirator distress sindromunda sitokin qasırğasında favipiravir təsir etmir. Burada remdesivir öz effektliyini tam təsdiqləyib. Xəstəliyin 8-ci günündən intubasiya olmayanlara 5 gün, intubasiya olanlara 10 gün təyin olunur və çox effekt verir. Xəstəliyin əsas ağırlıq göstəricisi dimir və limfositlərin sayına baxmaq lazımdır. Limfositləri sıfır olan xəstə ölür. Arterial trombozda aspirin, venoz trombozda antikoagulyant təyin olunur. Türklər sağalandan sonra da aspirini 3 həftə içmək məsləhət görürlər. Ağciyər arteriyalarının venoz trombozu təhlükəsində heparin və ya kleksanı 1 ay təyin etmək lazımdır. Belə olmadığı halda bəzən COVID-dən sağalmış xəstə xəstəliyin 28-ci günündə qəfildən ölür. Ermənistanın qərb yönlü təşkilatlarının aldığı qrantların həcmi açıq mənbələrdə göstərilənlərdən çoxdur. Axar az xəbər verir ki, bunu Xalqın Səsi klubunun eksperti Arman Qokasyan deyib. Onun sözlərinə görə Ermənistanda birbaşa ABŞ və Avropa Birliyindən daxil olan vəsait hesabına fəaliyyətini həyata keçirən 40 təşkilat var. O, bu təşkilatların ölkənin daxili və xarici siyasətinə aktiv təsir etməyə cəhd etdiyini bildirib. Qokasyan bu təşkilatların illik gəlirinin 33 milyon dollar təşkil etdiyini söyləyib. Ermənistanda 20-yə yaxın müxalifət partiyası başnazir Nikol Paşinyanın istefası tələbi ilə etiraz aksiyası təşkil edib. Oxu24.com xəbər verir ki, miting İrəvanda hökumət binası ilə üzbəüz Respublika meydanında keçirilir. Etirazçılar Paşinyanın ötən gün Süngik bölgəsinə səfərini dayandırmağa məcbur edən bölgə sakinlərini alqışlayıblar. Daşnak Sükun müxalifət partiyasının nümayəndəsi Gegan Manukyan Nikolsuz Ermənistan şüarını onsuz Ermənistan ilə əvəzləməyə çağırıb. O bildirib ki, başnazirin adı insanları qıcıqlandırır. Qeyd edək ki, İrəvanda artıq bir neçə həftədir ki, müxalifət mitinglər keçirir. Miting iştirakçıları Paşinyanın üçtərəfli bəyanatı imzalaması səbəbindən istifasını tələb edirlər. Hökumət rəhbərinin istifasını tələb edən müxalif qüvvələr ölkənin hökumətinin keçmiş başçısı Vazgen Manukyanın başnazir vəzifəsinə namizədliyini irəli sürüblər. Ordumuz Ermənistan Müdafiə Nazirliyinə məxsus 3 avtobusda Qarabağa gələn erməni hərbiçilərin qarşısını kəsib. Oxu24.com xəbər verir ki, bu barədə Mediaport erməni Telegram kanalı yazır. Məlumata görə, Azərbaycan hərbiçiləri erməni hərbiçilərin Laçın dəhlizindən keçidinə icazə verməyib. 10 noyabr kapitulyasiya aktında əskərlərin hərəkəti ilə bağlı heç bir müddəə yoxdur. Qarabağ Azərbaycandır, buna görə də erməni hərbiçilərin orada heç bir işi ola bilməz, Azərbaycan hərbiçiləri ermənilərə belə deyib. Kanal yazır ki, erməni hərbiçilərin olduğu 3 avtobus görüsdəki Sünik restoranının yaxınlığında gözləyirlər. Ermənistan Müdafiə Nazirliyi məsələ ilə bağlı Rusiya sülh məramlılarına müraciət edib, lakin sülh məramlılar bu məsələdə səlahiyyətlərinin olmadığını deyiblər. Ermənistanın hərbi rəhbərliyi də 3 avtobus dolu əskərlərə Sünikdə gözləmək tapşırığı verib. Ali Baş Komandan Cənab İlham Əliyevin rəhbərliyi ilə Silahlı Qüvvələrinin zəfər yürüşü siyasi müstəvidə qazanılan qələbə ilə başa çatdı. Torpaqlarımız işğaldan azad edildi, bununla da beynəlxalq hüququn norma və prinsipləri tarixi ədalət bərpa edildi. Qələbə ölkəmizin beynəlxalq nüfuzunu daha da yüksəltdi, bugünkü və gələcək nəsillərin qürur mənbəyinə çevrildi. Oxu24.com xəbər verir ki, bu barədə Azərbaycan Mərkəzi Bankının açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, bu tarixi qələbə unudulmaz şəhidlərimizin, qazilərimizin qanı, canı, mərdliyi ilə savaş meydanında qazanılmışdı.
Azərbaycan dövləti hər zamanki kimi vətəndaşının hərbiçilərimizin yanındadır. Dövlətimiz vətən müharibəsində şəhid olmuş döyüşçülərimizin ailə üzvlərinə, qazi və hərbiçilərimizə dərin ehtiramla diqqət və qayğı göstərir. Azərbaycan Respublikası Prezidentinin tapşırığına uyğun olaraq Mərkəzi Bank və Azərbaycan Banklar Assosiasiyası banklar tərəfindən Müdafiə Nazirliyinin rəsmi siyasında yer almış şəhidlərdən banklar qarşısında kredit öhdəliyi olan 830 şəhidə aid 1503 kredit üzrə həm əsas borcun, həm də faizlərin silinməsini təmin etmişlər. Eyni zamanda şəhidlərimizin ailə üzvlərinə aid olan 286 sayda xəsarət almış hərbiçilər üzrə 1323 sayda kreditin, şəhid olmuş 15 nəfər və ciddi zərər çəkmiş 9 nəfər mülki şəxsin borc öhdəliklərinin tamamilə silinməsi təmin olunmuşdur. Bank olmayan kredit təşkilatları da bu prosesdən kənarda qalmamış və onlar da qeyd olunmuş əhali qrupları üzrə kreditlərin tam silinməsini təmin etmişdi. Şəhidlərin ləğv prosesindəki banklar üzrə olan borcları da güzəştdən kənarda qalmamışdı. Bu borc öhdəliklərinin silinməsi ilə bağlı məsələ bu günlərdə Əmanətlərin Sığortalanması Fondunun Himayəçilik Şurasının müzakirəsinə çıxarılacaq. İntensiv hərbi əməliyyatların başlanmasından etibarən Mərkəzi Bank şəhid olan və müxtəlif dərəcəli xəsarət alan hərbi qulluqçulara sığorta ödənişlərinin operativ ödənilməsinin təmin olunması məqsədi ilə müvafiq dövlət qurumları Ədliyyə Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Müdafiə Nazirliyi ilə əməkdaşlığa başlamışdı. Prosesin kompleks və ardıcıl idarə olunması üçün Mərkəzi Bankda işçi qrupu yaradılmışdı. Əməkdaşlıq şəraitində Ədliyyə Nazirliyi tərəfindən şəhid olmuş hərbi qulluqçuların vərəsələrinin qısa zamanda müəyyən olunması və onlara müvafiq təsdiq edici sənədlərin verilməsi təmin olunur. Eyni zamanda əlilliklə nəticələnən ağır bədən xəsarəti almış hərbi qulluqçulara müvafiq sənədlərin operativ verilməsi üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə əməkdaşlıq edilir. Şəhid əlillik digər ağır və yüngül xəsarətlərə görə sığorta ödənişlərinin alınması üçün hərbi qulluqçuların və onların vərəsələrinin müraciətlərinin xeyli artacağı nəzərə alınaraq, Azər Sığorta Şirkətinin daxili idarə etmə potensialı artırılmış, şirkət gücləndirilmiş iş rejiminə keçmişdir. Şirkətin daxili prosesləri müraciətlərin yeni miqyasına uyğunlaşdırılmış, insan resursları artırılmış, təkrarlanan əməliyyatlar avtomatlaşdırılmışdır. Vətəndaşların fiziki qəbulu üçün müasir standartlara uyğun xidmətlər təşkil edilmiş, zənglərin qəbulu üçün telefoniya sistemi qurulmuşdur. Ödənişlərin operativ əldə edilməsi üçün geniş filial şəbəkəsinə malik olan banklarla hesablaşma əməliyyatlarının aparılması təmin edilmişdir. Şirkətin bütün rayonları əhatə edən filial şəbəkəsindən istifadə etməklə bütün şəhid ailələri ilə birbaşa əlaqə saxlanılır, sığorta ödənişi və əlaqədar sənədlərin əldə edilməsi ilə bağlı onlara məsləhət və əlaqədar dəstək xidmətləri göstərilir. 18 dekabr 2020-ci il tarixinə Azərsığorta tərəfindən 4138 şəxsə ödəniş edilmişdi. Onlardan 751 nəfəri şəhidlərin vərəsələri, 3387 nəfəri isə xəsarət alanlardır.